Göz demişken deməli bir 10 il bundan qabağı söhbətinə edirəm. Bizim bir müğənni dostumuz var. Adını efirdən çəkməyəcəm ama mən xahiş edirəm demə çəkim. Verişdən sonra deyərəm. Gecə saat 3-ün yarısı studiya zapisdəyəm. Bizim Həcə Nazim yoxdur, bəstəkar mənim. O yanındayam. Məndə təzə bir şitsot dilə var deyə. O vaxtlar qulağı ondan almışam. El oldu ki, bunlar məni yola saatdan danışdı. Mən gecə saat 3-ə qalıb. Özü o vaxtları hələ bu qədər maşın olmurdu da küçədə. Deməli, dedi mənə ki, çıxanda məni yola saldılar. Bu yanındakı oxuyan müğənni oğlan qayıtdı ki, adı bu kim maşındır? Dedim ki, mənimdir. Sən Allah, sən maşındır. Dedim mən, doğrudan deyirsən, adı bu nə maşındır? Dedim ki, adı yaxşı, sən Allah, qurban mısın? Gecə vaxtı yolu gedirəm belə. Sən məmzam ehtiyatla get, bana mənim pis gözüm var. Aha! Bax, bax and ol Allah'a necə olub, belə danışıram. Nazım qayıtdı ki, əziz sən Allah oğlu, ehtiyatla get, bunun da oradan pis gözü var. Dedim, mən qorxdum, mən belə, dedi, mənim pis gözüm, bu maşın əyilib təkərlərinə, disklərinə baxır, belə. Vaa, davam edir. Belə elə deyir, ala, bu nə maşında, ala, bu nədir, ala. Sən qurban olma, ev ehtiyatla get. Xaşəm sənə müğəyyət ol. Dedim, hələ rədd ol burdan. Oturdum maşına, xoxdadım, gecə saat 3-ə qalıb gəlirəm, yol gəlirəm. Xətai quruğunda gəlib çatanda, bir də gördüm ki, bir dənə nəsə gür bultuna deydi mənə. Bir maşın, bir dənə 31 maşın, qaz 31. Gəldi sağ tərəfdən mənim. Heç kim yoxdur küçədə, Bakı şəhərində heç kim yoxdur. Bir mənə bir o maşındır. Maşın gəldi, sağ tərəfdən gəldi mənim maşınımı vurdu. Qabaq kırıla, qapı, arxa qapı, dal kırıla. Maşının yarısı belə getdi də. Deməli, düşdüm maşından birinci yığdım ki, dedim, sən vurdun, dedim, mən sənə dedim, ehtiyatlı oldu mənim pis gözümdə. Belə şey yoxdur. Hə, indi müğənnidir. Dedim, mən... İnan Allah'ın maşını zatanımızı bir qırağa, mən nə qədər oturdum, neçə gün, neyə belə bu göz, əndi də ona danışırıq ki, həqiqətən göz, o deyir ki, mənim gözüm var, ehtiyatla gəl evə, müğəyyət ol. Vay, vay. Üstündən 9 dəqiqə, 8 dəqiqə keçirməmişdi, bu hadisə baş verdi. Sən mənə deyirəm, o müğənni indi evi, başınız adı var. Hər şey var. Yaxşı, bir yaxşı-yaxşı bax da onun.